Bugün parka gedək. Пойдем сегодня в парк. Gəzmək istəyirsən? Хочешь погулять? Gəl hazırlaşaq. Давай собираться. Gəl əynimizi dəyişək. Давай переоденемся. Köynəyini, papağını və ya səndəllərini geyin. Надень футболку. Надень кепку. Надень сандалии. Hələ istidir, birazdan gedərik. Пока жарко. Пойдем попозже. Bir şüşə su götürək. Возьмем бутылку воды. Hər şeyi götürdük, heç nə unutmadıq. Все взяли, ничего не забыли. Samokatı və ya velosipedi götürmək istəyirsən? Хочешь взять самокат или велосипед? Əlimdən tut. Возьми меня за руку. Qaçma, не бегай. Uzağa qaçıb getmə. Не убегай далеко. Samokat və ya velosiped sürmək istəyirsən? Хочешь покататься на самокате или на велосипеде? Шлеми geyin. Надень шлем. Шлеми bağla. Застегни шлем. Hazırsan? Getdik. Готова? Поехали. Sürətlə getmə. Yavaş sür. Не гони. Езжай медленнее. Qabağa bax. Смотри вперед. Gölməçəyə girmə, yanından keç. Объезжай лужу. Yavaş sür, qabaqda adamlar var. Осторожно, впереди люди. Yola çıxma. Не выезжай на дорогу. Ətrafına, sağa sola bax, yol keçərkən. Посмотри по сторонам. Çox sürətlə sürmə. Не катайся слишком быстро. Sürəti azalt. Сбавь скорость. Ehtiyatlı ol. Bordyur var. Осторожно, бордюр. Səki ilə get. Езжай по тротуару. Yoruldun, dincəlmək istəyirsən? Устал или устала? Хочешь отдохнуть? Gəl biraz oturaq. Давай посидим немного. Samokatdan və ya velosipeddən düş. Слезай с самоката или слезай с велосипеда. Samokatı və ya velosipedi yerinə qoy. Поставь самокат или велосипед на место. Sürüşkənin yanına gedək. Пойдем к горке. Sürüşkənə gedək. Пойдем на горку. Sürüşkəndə sürüşmək istəyirsən? Хочешь покататься на горке? Sürüşkənlə yuxarı qalxma. Не лезь на горку снизу. Pilləkənlə qalx. Поднимайся по лестнице. Pilləkənlə düş. Спускайся по лестнице. Sürahidən tut. Держись за перила. Qoy əvvəlcə qız və ya oğlan sürüşsün. Пусть сначала девочка или мальчик съедет. Gəl növbə ilə. Давай по очереди. Xoşuna gəldi, yenə istəyirsən? Понравилось? Хочешь еще раз? Ehtiyatlı ol. Aşağıda oğlan və ya qız var. Осторожно, внизу мальчик. Осторожно, внизу девочка. Heç kəsi itələmə. Не толкайся. Başqa uşaqlar da qoy sürüşsün. Дай и другим детям съехать. Arxa-arxaya sürüşmə. Не съезжай задом. Üzü üstə sürüşmə. Не съезжай на животе. Axırıncı dəfə sürüşüb yelləncəyə gedirik. Последний раз съезжаем, потом на качели. Bax, yelləncək boşdur. Смотри, качели свободны. Yellənmək istəyirsən? Хочешь покачаться? Möhkəm tut. Bir, iki, getdik. Держись крепче. Раз, два, поехали. Çox bərk yellənmə. Не раскачивайся слишком сильно. Yelləncək dayanana qədər gözlə, düşmə. Подожди, не слезай, пока качели остановятся. İndi düşə bilərsən. Теперь можешь слезать. Qumla oynamaq istəyirsən? Хочешь поиграть с песком? Gəl qum olan yerə gedək. Давай пойдем в песочницу. Gəl oyuncaqlarımızı çıxaraq. Давай достанем игрушки. Sənin balaca vedrən hanı? Где твое ведерко? Balaca beli və dırmığı götür. Возьми лопатку и грабли. Gəl qumu vedrəyə, formaya dolduraq. Давай насыплем песок в ведерко или давай насыплем песок в формочку. Vedrəni və ya formanı ağzına qədər doldur. Наполни ведерко или формочку доверху. İndi onu üzü üstə çevir. Теперь переверни его. Vedrəyə və ya formaya vur. Постучи по ведерку или по формочке. Ehtiyatla vedrəni və ya formanı çıxar. Снимай ведерко или формочку аккуратно. Bax, necə fiqur və yaxud da hansı fiqur alındı. Посмотри, какая фигура получилась. İstəyirsən qumdan qala düzəldək. Хочешь, построим башню или замок из песка? Gəl çuxur qazaq. Давай выкопаем яму. Gəl qazaraq yol açaq. Давай прокопаем дорожку. Bir-birinə qum atmaq olmaz. Нельзя бросаться песком. Bir-birinin üzünə qum atmaq olmaz. Песок в лицо кидать нельзя. Oyuncaqlarını uşaqlara da ver. Поделись игрушками. Başqa forma götür. Возьми другую формочку. Qumu ağzına vurma. Не бери песок в рот. Kirli əllərlə gözlərini ovuşdurma. Не три глаза грязными руками. Əllərindən, üstündən qumu çırp. Стряхни с рук или с себя песок. Oyuncaqlarını yığ, gedirik. Собирай игрушки. Уходим. Yoxla gör heç nə yadımızdan çıxmadı. Проверь, ничего не забыли? Karuseldə fırlanmaq istəyirsən? Хочешь покататься на карусели? İndi bizim növbəmiz olacaq. Сейчас будет наша очередь. İstəyirsən səni fırladım. Хочешь, покручу тебя? İstəyirsən karuseli daha da sürətli fırladım. Хочешь, раскручу карусель посильнее? Otur, möhkəm yapış, getdik. Садись, держись крепче, поехали. Əllərini buraxma. Не отпускай руки. Qorxmursan? Не страшно? Başın gicəllənmir? Голова не кружится? Anaya, ataya əl salla. Помаши маме или помаши папе.